Axşamınız xeyir, əziz və hörmətli izləyicilər, salamlayıram sizlərin hər birinizi. Əziz böyük ailəmiz, bugünə olan ikinci videomuzu çəkirik. Əslində biz çəkilik çəkməməli idi. Bugün bütün işimizi qardaş Türkiyədə baş vermiş zəlzələ ilə bağlı ora yardımlar yığırıq. Amma bugün biz elə bir xəbər aldıq vətəndən. Elə bizə uzaq olmayan bir ünvandan, demək olar ki, bizə çox yaxın. Bu kənd elə sizlərə də tanış bir kənddir, Mirzəxan kəndidir. Bu yaxınlarda bu kənddən bir az təminatlı ailəyə də ev aldıq, Əfayət xanımın ailəsinə. Əziz dostlar, əziz qardaşlar, əziz böyük ailəmiz, burada əsir İnsan dramı yaşayır, əsl ailə faciəsi yaşayır. Biz ev sahibi Rahilə bacı ilə, Sahilə bacı ilə telefon əlaqəsində olarkən elə təxminən yarım saat bundan əvvəl telefon əlaqəsində olduq və bacı elə söhbət etdi ki, and ol Allaha qanım dondu və özümə borc həm də bir vəzifə bilib dərhal da bu ünvana yollandım. Bu ünvana ona görə yollandım ki, bu ünvanda nələrin baş verdiyini, bu ünvanda nələr yaşanır, qoy onu Sahilə bacı özü öz dili ilə desin. Axşamınız xeyir olsun, Rahilə ana, axşamınız xeyir. Sahilə bacı, xoş gördük sizləri. Buyurun bacı, dərdiniz nədir, probleminiz nədir? Biz gəlmişik, probleminizi dinləyək və sizə kömək olaq. Mərd oğullarına, mərd bacılarına, analarına, atalarına artıq dərəcə xahiş edirəm. Mənə kömək eləyəsiniz, yardım göstərəsiniz mənə. Bir körpə uşağımdan bu daxanın altında 3 gündür, 4 gündür biz açsızsız vəziyyətdə bir quru çörəyə belə bizim ehtiyacımız var. Mənim uşağım xəstədir, mən həkim aparıra bilmirəm, onun malcəsini elətdirə bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə yardım göstərəsiniz, kömək eləyəsiniz. Əziz xalqımla kömək istəyirəm. Neçə evladınız var? İki evladım var. Biri ailəlidir, biri 10 yaşındadır. Yoldaşınız var? Yoldaşım var. Avtoyumada işləyir. Bir dəfə olanda, bir dəfə olmur. Onda... Harada işləyir? Bakıda. Hal-hazırda Bakıda işləyir. Bəli. Yaşayışınız çox çıxılmaz vəziyyətdədir. Çox acınacaqlıyıq. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə kömək edirsiniz. İki dəfə ağır əməliyyat keçirmişəm. Atamın anamın da gücü çatmış, şəraitim olmadığına görə, imkanım olmadığına görə, yeməyə, çörəyim olmadığı üçün çox çıxılmaz vəziyyətdə qalıb Elşən qardaş sizə müraciət elədim. Artıq dərəcədə xahiş edirəm, mənə yardım göstərəsiniz. Azərbaycan qeyrətli oğlanlarına, canım qurban onlara ki, elə imkansız ailələrə həmişə əl tutublar. Yenə də elə imkansız oğlanlara biz ikimi analar qurban ki, belə imkansız ailələrə yardım göstərsinlər. Dolanma, çörəyini, çörəkdən ötər, ayrı şey istəmir. O körpəsini, çörəyini versin, otursun, yanında saxlasın. Özü ağır əməliyyat keçirib, qara ciyarına, qadın xəstəyərinə imkan yoxdur işləməyə, o iş qüvvəsi yoxdur. Valla, mən də bircə özüm canımdır, yoldaşım da xəstədir, ancaq onları zorla dolandırır. Xahiş edirəm bütün imkanı şəxsi Azərbaycan qeyrətli oğlanlarına. Onlara qurban olum. Allah onların qazancını artıq eləsin. Belə imkansız ailələrə əl tutsunlar. İnşallah. Mən sənin adına. Mən istəmirəm. Buyur, buyur. Mülk istəmirəm, pul istəmirəm. Heç nə istəmirəm. Mən birdən o körpəmə yedirtmək üçün çörək istəyirəm. Artıq heç nə istəmirəm. Mənim evimə qaz gəlmir, qazım blomludur. Yenə də mən heç nə istəmirəm. Birdən o uşağım üçün çörək istəyirəm. Bənə yandırsa bacı. Heç nə. İş papara gəlinin özüm aparıb yanımda saxlayıram ki, heç olmasa orada yanımda iş sensinlər. Başda da Allah hamd olsun bir dəfə. Yoldaşım da pensiya almır. 92-ci ildə 4 il müharibədə olubdu. Orada iştirak eləyib. 92-ci il müharibəsində iştirak eləyib yoldaşınız. Hələ də heç pensiya yaşına düşmür. Heç bir yerdən bir maaş gəliri yoxdur. Olanda axsı-axsıya gedir, 1 hektar yer sulayır, par hektar onunla dolanır. İmkan yoxdur ki, buna da əl ataq. Çox çətin vəziyyətdir. Gecəni burada qalırsınız, bacı? Gecə
Gecen yok, 2-3 gündür burada kalır da aparmışam öz yanımıza. İmkan yoxdur, şərait yoxdur. Anam cildən oturam, yerəm, içirəm, yoxdur. Yenə də gəl bu uşaqla burada yatıram. Birdən atasının rüyayı durmur, deyir ki, get, aparıq yanımızda yatsın. Yoxdur, vallahi imkan yoxdur. Olsa elə heç xalqıma qurban olmayı yenə də. İmkan olsa heç mən heç nəyə müraciət eləmirəm. Özümün də imkanım yoxdur. Üzüyümü satdım, mən vallahi bir gün o uşağı aparmışam. 5 gündə onu mən aparıb gətirirəm. 5 gün o körpəni mən xəstəxanaya aparıb gətirirəm. Axırı üzüyümü satmışam aldığım o vaxtı toyluğumda. 65 manata vermişəm onun dərmanlarını alıb gətirmişəm. Şu an nədir xəstəliyi? Qan xəstəliyi, qanında yoxdur qan. Qanı yoxdur. Adın nədir gözəl bala? Zəhra. Zəhra, Allah sənə kömək olsun. Sağ ol, qadan Allah sizə ömür versin. Allah can sağlığı versin. Bütün xalqıma can sağlığı versin. Nə hal-hazırda burada yaşayış var? Bəli. Baxa bilərik bacım. Göstərə bilərsiniz bizə? Hə. Probleminiz ancaq dolanışıqdır. Dolanışıq. Çörəyiniz, ərzağınız, çörəyiniz yox. Bir də qazınız yoxdur. Bəli, bombladı qazımız da. Neçə manat borcu var? 65 manat. 65 manata görə qalmışsınız bu qışın soyuğunda. Özüm də 2 dəfə ağır əməliyyat olmuşam, iş qüvvəm yoxdur. Dəhşət, əziz dostlar. And ol Allaha dəhşət. 65 manata görə bir vətəndaşımız qalıb bu qışın soyuğunda. Bura nədir bəs? Səki qoxuna eləmək istəyirsiniz. Bu vəziyyətdə qalın. Dəhşət. Külək olanda yuxarıdan neçə kərpişir. Bax, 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 bax. Allah sən sağla. Allah kömək olsun. Belə bir imkan yoxdur. Bütün imkanlı xalqımın, qeyrətli olanlarının bu balama görə çörək istəyirəm. Onların dolanması üçün. Ayrı heç bir şey istəmir. Onlar lijbet dolansın, o ana bala bu evin altında dolanıb otursunlar. İmkanı yoxdur. Zəhriyə, elə adı Zəhra olduğu üçün köməkdarlıq eləsinlər ki, mən onun hər dəqiqə müalicəsinə lazımdır, ehtiyacım var. İnşallah, ana, yəqin ki, xalqın mərd oğulları, qeyrətli qardaşlarımız heç bir zaman sizin bu çətin durumunuza biganə qalmaz. Elə günü sabahdan inşallah ki yardımcı olarlar, ərzağınızla bağlı, qazınızla bağlı əlimizdən gəldiyi qədər yardımcı olacaq inşallah. Allah köməyiniz olsun. Allah sizin dayağınızda dursun. Bütün xalqımın dayağında dursun. Bütün qeyrətli oğlanlarımızın, vətənimin üstündən də bu qara buludu götürsün ilahi. Bircə arzumuz budur ki, bu balalarımız çörək tapıb yesinlər. Allah sizin köməyiniz olsun. Neçə gün evinizdə bacı ərzaq yoxdur, sən Allahın adı? 4 gündür, 5 gündür evimizdə heç nə yoxdur. Belə quru çörəyə möhtacım. Körpəm ac, susuz, atam o vəziyyətdə 4 il müharibə dolu vatan. Heç bir gəlir yox. Anamdakın pensiyalı böyük qızım üçün, onun cihizi üçün qoyubdur meybil tükənlə. Öyle oradadır. Bir dənə o hektar alağa gedir, ondan gün olmanı. Anan gedir alığa. Hə, mən gedim. Günü 10 manata alır. Sizin iş qüvvəniz yoxdur da? Yox. Yox. Özüm yenidən bir də əməliyyat olmalıyam. Qaraciyərim yanında yenə şiş əmələ gəlib. Yenə əməliyyat olmalıyam. Heç bir imkanım yoxdur. Xalqımdan yardım istəyirəm. Xalqımın gözəl mərd oğullarına, bacılarına, ata analarımdan yardım istəyirəm. Elşin qardaş, Allah sizə də kömək olsun. Allah yardımcınız olsun. Belə bir insanlara siz də köməkdarlıq durursunuz, yardım edirsiniz. Köməkdaran olanlar da var olsun, sağ olsun. Ki, əl tuturlar. Allah onların qazancını, hər bir canını sağ eləsin, qazançlarını bol eləsin. Başlarından Allah töksün ki, belə imkan salələrdə əl tutsunlar. Sağ olun, var olun, Allah sizə ömür versin. Təşəkkür edirəm, inşallah sabah mütləq, sabah mütləq sizə dəstək olmalıyıq. Qardaşlarımız, bacılarımız, bu çəkilişə baxan insanlar, bilirəm ki, hər biriniz ürək ağrısı ilə bu mənzərəni izlədiniz.
İnşallah elinizden geldiği desteği esirgemeyin. Sabah ailenin en azından evine un ala, çörek ala. Tufkan var bacım. Un olanda pişirmeye imkan var. İnşallah un alağın, erzak alağın ve 65'dir de dediniz kazınız. İnşallah. Yəqin ki sabahlarım sizə yardımla gələcək. Hələ boş gəlmərik. Çünki biz bura gəlmişiksə. Allah bütün xalqıma kömək olsun. Təşəkkür edirəm. Allahın adını çəkib gəlmişik. Gələndə dedi Allah sən özün kömək ol. Çünki həqiqətən videoya baxdım. Çox ürəyim sızıldadı. Belə bir çətin vəziyyətdə olmağınız. İnşallah. Yaxşı olar, sabaha qədər özünüzü gözləyin. İnşallah sabahlarım yardımımız mütləq olacaq. Allah sizlərdən razı olsun. Allah xalqımın mərd oğullarını, qeyrətli oğullarını hər bir zaman başın uca eləsin. Başından tüksün. Sağ olun, var olun. Bütün xalqıma borcluyuq biz. Bütün xalqımdan imkanlı şəxslərinə yenə kömək istəyirəm mənim bu balama. Ki balama da ayaq dursunlar. İnşallah. Sağ olun qadınım. Allah sağ olun var olun. Canınızı sağ eləsin. Allah sizin köməyiniz olsun. Sağ olun. Dəyərli dostlar, çəkilişimiz sona çatdı. Allah sizlərdən daimi razı olsun. Türkiyədəki zəlzələ ilə bağlı yardımlarımız yenə gəlir. 3000 rubulda Əmirxan əmi yolladı. Digər insanlar da göndərib. Sabah bu barədə geniş çəkilişimiz olacaq və sabah inşallah göndərilən yardımlarla ərzaq alıb yola salacaq Türkiyəyə. Allah millətimizi, Allah iki dövləti həmişə bir-birinə mehriban etsin inşallah. Sağ olun analar, bacılar. Sağ olun. Gecəniz xeyrə qalsın. Təşəkkür edirəm.